Elə mən tam özümə gəlməmişəm. Və bilirəm ki, Sam İbrahim gələcək. İbrahim Həsənov 12 sentyabr gecə saatlarında Ermənistan tərəfinin təxribatından sonra Azərbaycan və Ermənistan arasında baş verən hərbi toqquşmalar zamanı şəhid olub. Anası deyir ki, hələ də övladının gələcəyinə inanır. Atası isə oğlunun şəhid olmadan öncə yuxusuna girdiyini və şəhid olacağını hiss etdiyini bildirir. Həmçinin əlavə edir ki, övladı ilə təkcə ata oğlu yox, həm də dost imişlər. Son dəfə ailəsi ilə danışdıqda isə körpə övladını soruşub və onu ailəsinə əmanət edib. İki qızım, bir oğlum var idi. Oğlumun adı İbrahim idi. Uşaqlığı çox saf olub, kirmiş olub, rahat olub. Ata-ana sevən olub, bacılarını sevirdi. Körpə vaxtına deyirdim, ama getirmək istəyirəm əskəriyə. Ama deyir, vətəni qoruyacağım. İstəyirdi. 3 ay Gəncədə qaldı. Yanvarın 27-si bir dənə də oğlu var. Oğlunun adı İsmaildir. Ailəlidir. Gəncədə 3 ay qaldı. 3 aydan sonra Laçın apardılar. Laçından da Kəlbəcər apardılar. Orada şəhid oldu. Bir mamaya yaxşılıqdır, fikir eləmə. Yeməyəm yaxşıdır, içməyəm yaxşıdır. Salamatçılıqdır. Özünüzə fikir verin, balama baxın. Bura hər şey yaxşıdır. Axıra kimi dedi, vətənimizi qoruyacağım ama. Axırıncı dəfə ayın 13-ü danışmışıq. Dedim, ama yaxşılıqdır, fikir eləməyəm, gələcəm. Ayın 13-ü, saat 3-ün yarısı, gəldim, gördüm qapıda, sıradan gəliblər. Mən soruşdum, dedim, İbrahim haradadır? Dedilər, İbrahim yaralanıb. Səhərə kim otdum, gözlədim, gəlmədi. Səhərə yoxun saat 4-də şəhid oldu. Elə mən tam özümə gəlməmişəm. Və bilirəm ki, Sam İbrahim gələcək. Eləcə deyirdim, ama getirmək istəyirəm. Mən dedim, ama gedəndə mən şəhid olacağım. Gedəndə dedim, ama şəhid olacağım. Aydın idi bana. Elə uşaqlığı da, elə gəncliyi də, elə orta məktəbdə oxuyanda da, maşallah olsun. Tərbiyəli, qanadaxlı, hər tərəfi uşağı idi. Mən ata idim ona ikinci sinifə qədər. İkinci sinifdən sonra onunla mən dost kimi rəftar eləmişəm. Çox saf uşaq idi. Hər şeyi mənlə bölüşərdi. Nə görərdi, bölüşərdi ata. Mən özüm sual verdim, deyim, bir uşaq idi. Deyirdim, ölüm, ola ki, gələ, gənc yaşı çatan əsgəriyə. Deyir, tək tez böyüyəm, tez çatan. Gedəm, ana bazımı qeyrətin çəkəm. Yanvarın biri Pavisqə gəldi, 18-ci çağırış oldu. 3 aydan sonra mazən gələdi ki, mənim təyinətimi Laçına verirlər. Dedi, mən laf yaxşı, Allah üstünün gitsin. Axırı da ayın 12-si danışmışam. Saat 11-in yarısıydı. Səhər 11-in yarısı. Ən birinci körpəsini soruşurdu. Onun özü çox fərli, qurulu olan idi. Bir tapışırıq odur ki, balam amanatı. Ailəm amanatı. Deyirdim, bala, narahat olma, hər şey də yaxşıdır. Ürəyin istəyən kimidir. Xəbəri belə oldu, lənim belə xəbəri Allah heç kimə çatdırmasın. Saat 5-in yarısı olardı belə. Qardaşım gildiydim Bahar qəsəbəsində. Oturmuşduq orada, lənim, onun ailəsi, bizim ailə bir yerdə oturmuşduq hamımız. Namaz vaxtı idi. Qardaşıma dedim, qardaş, çıxım yuxarı. Dedi, gəl çörək yiyək. Dedim, darxıram. Oğlum, mən işini axşam nə işlə eləmişdim. Dedi, ata, sundan yanıram. Yaxınıza gülmüşdü, necə? Suzam, dedi. Ola bilsən, nəsə olsa, haqqını halal elə. Dedim, obala, nə danışırsan sən? Hər şeydə yaxşı dağırın qalın. Dedi, gələcəm, sana sürpriz eləyəcəm. Mənim balamın sürprizi bu oldu, şəhid zirbəsi oldu. Onun körpəsini necə onu böyütmüşəm, 3 dəfə artıq onu böyütəcəm ki, o da öz balam kimi gəlsin, fəxri bal olsun.
vətənə layiq oğlan olsun. Allah hamının taleyini alına bir yazılıb ki, yəni bu vaxt öləcəksin. Qismət, qismət Allahdan. Həmişə elə deyirdi. Deyirdim, ay İbrahim, haçan gələsin, ay İbrahim, dur çıx gəl də, darıxdıq, belə heylə. Deyirdi, qurban olum Allaha. Allah haçan buyursa o vaxt. İstəyirdi, hər biç olsun, yəni böyük vəzifədə otursun, yəni dövlətin qar... O həmişə hamıya yaxşı olub. Yəni, heç kimi incitməyib, heç kimi xətrinə dəyməyib. Hamını, ürəyi saf, təmiz, yəni yəqin ki, görmüşsünüz şəkildə kimi necədirsə, üzü necədirsə, ürəyi elə idi, elə uşaq olub. Heç kimi incitməyib. Ağıllı uşaq olub, qoçaq uşaq olub.